Gəncədəki Telman Hacıyev adına 2 nömrəli musiqi məktəbində tədris dayanıb. Səbəb musiqi məktəbinin 16 sinif otağının yerləşdiyi ərazinin özəlləşdirilməsi və uzun məhkəmə çəkişməsindən sonra məhkəmənin qərarı ilə sinif otaqlarının boşaldılması haqqında qətnamənin icrasıdır. Yaranmış şərait tədris ilinin yekunu ilə bağlı imtahanlara hazırlaşan şagird və müəllim heyətinin eləcə də valideynlərin narazılığına səbəb olub. Gördüyümüz kimi bax bu piyanolarımızı yığıb dünənlərim tam şəkildə boşaltdılar, gətdilər, yığdılar bura. Özdə bir bərbəd vəziyyətdə də qoydular, getdilər. Gördüyünüz partalardır. Bu gün də açıq dərs olmalıdır məktəbimizdə. Çünki harda keçməlidirlər, yəni otaqlarda gördüyünüz kimi yoxdur. Zalımızdır, birdən də zalı gördüyünüz kimi də nə vəziyyətə qoyurlar. 2007-ci ildə məktəb binasına bitişik ərazi Yaqut Tofiq qızı Məmmədova tərəfindən satın alınıb. Zaman-zaman mübahisələr olsa da, indiyə kimi icarə əsasında həmin otaqlarda dərs deyilib. Lakin sonra iş məhkəməyə düşüb və iddiaçının tələbi məhkəmənin qərarı ilə şagird və müəllimlər həmin sinif otaqlarından çıxarılıb. Çıxarılan inventar məktəbin əsas binasına toplanıb. Lakin daha sonra iddiaçının nümayəndəsi əsas binanın da onlara məxsus olduğunu və buranı da boşaltmağı tələb edib. Gəlib deyir ki, buranı da mən özəlləşdirim. Kim o ki, mən elə başa düşürəm, xəlbət elə buralar hamısı özəlləşib, heç birimizin xəbərimiz yoxdur. Piyanolar hamısı çöldə qalıbdır. Otaqlara 2-2 piyano qoymuşuq, darıçıqal yerdir, yer, oturmağa yer yoxdur. Plus 150 dənə uşaq 16 sinifdə dərs keçilir. Hamısı çöldə qalıbdır. Müəllimlər 32 dənə müəllimdir, çöldə qalıbdır. Dərs keçməyə yer yoxdur. Müəllimlər hamısı çöldədir, uşaqlar, valideynlər. Bizə də məlumat verildi ki, mayın 16-da otaqlar söküləcəkdir. 16 otağımız deyiblər, təhvil verin bizə, otaqlar sökülür. 15-i günündən başladılar. Bir ay bizə möhlət vermədə təhsilimizi qurtarsın. Məktəb imtahanlarımız da başlayıb. Gözəl hamısının uşaqların imtahanları başlayıb. Bitməyini qoymadılar, bir ay qalmış bilə bitməyinə qoymadılar bizim. 15-i günündən başladı, otaqlar ortalığa töküldü, yağış da yağır deyən bir otaqları yerləşdirmişik. Zalda bu dəqiqə məlumat dərsim olmalıdır. Zal bu dəqiqə 4 dənə real qoy yerləşib olacaq. Otaqlı stollar yerləşdirilibdir. Yaranmış vəziyyət valideynləri də narahat edib. Onlar məktəbin fəaliyyətini dayandırmasını və ya başqa yerə köçürülməsini istəmirlər. 5 ildir mənim qızım burada oxuyur, bu qız. Gəlir, gedir, 20 tam nömrəli tam orta məktəbdə oxuyur. Özü tək gəlir, tək də gedir də. Yəni uzaq yerə bizə sərf eləmir gəlib. 5 ildir bu uşaq oxuyur. İndi 2-3 gündür dərs keçəmirlər. Bütün hər şey çöldə qalıbdır. Yağışın altında qalıbdır. Bunun axı bu uşaqların axırı nə olacaq? Razılığa gələk. Razılığa gələk görək nə tər eləyirik. Məktəblərə uşaqlar nə tər getsinlər? Nə tər getsinlər burdan şəhərə? O 20 dəqiqəlik, 30 dəqiqəlik yol, plus onun gözləməyi avtobusu, plus orada dərs keçməyi, plus bir də gəlməyi, evə qayıtmağı. Bu axşam oldu bu uşaq havıq dərsini oxusun. Məsələ ilə bağlı Gəncə Daşkəsən Regional Mədəniyyət İdarəsinin rəhbərliyi musiqi məktəbinə gələrək valideynləri və müəllimləri narahat edən suallara cavab verib. Tərəfimizdən həmin hissənin icarə haqqı ödənilməsi şərti ilə cari tədris ilinin sonuna dək istifadəmizdə qalması təklif edilsə də, yalnız qarşı tərəf bu təklifi qəbul etməmişdir və məhkəmənin qərarı icra edilməsinə məcbur qalmışdır. Məktəbin balansında olan musiqi alətlərin və digər əşyaların yaxınlıqda olan başqa bir binaya köçüləcək qısa bir müddətdə. Qurum rəsmisi onu da qeyd edib ki, məktəbin fəaliyyətini dayandırması məsələsi gündəmdə deyil. Qeyd edək ki, məktəbin binası ötən əsrin əvvəllərində tikilsə də, musiqi məktəbi burada 50-ci illərdən fəaliyyət göstərib. Fuad Nazimoğlu, Elşad Cəfər, Orxan Aslan, APA TV.